bura gələndə mənim 21 yaşım vardı. Fikirləşirdim ki, bir müddət işləyib çıxıb gedərəm. Ancaq bu belə olmadı. Neftdaşları mənim üçün doğmalaşdı. Bura mənim ikinci evim oldu. Bura biz torpağı gətirmişik, ağaclar gətirmişik, əkmişik, gözəl park salmışıq. Həyatımın demək olar ki, yarısı burdan keçir. Mən ilk vaxtlar bura gələndə çox cavan idim. Hər şeydən qorxurdum, tufanları görəndə, çətinlikləri görəndə qorxurdum. Sonradan yavaş-yavaş bura öyrəndim. Hal-hazırda heç bir şeydən qorxmuram. Futbol meydançamız var. Bir zamanlar mən də cavan olanda oynayırdım. O zamanlar belə şərait yox idi. Asfaltın üstündə oynayırdım. İndi artıq mənim yaşım keçib, cavanlar oynayır. Mən də oturub tamaş edirəm. Onlara baxıram. Mən bir şərəfli peşə ilə məşğul olmuşam. Dövlətim üçün, xalqım üçün, millətim üçün nəsə edə bilmişəm. Buna görə mən fəxr edirəm.